Salam, hörmətli izləyicilər. Bugünkü videoda abituriyentlər üçün nəzərdə tutulmuş çətin coğrafiya suallarından birini birlikdə təhlil edəcəyik. Gəlin sualımıza keçid edək. Deməli, sualımız belədir. Vaxt fərqi 1 saat 20 dəqiqə olan A və B məntəqələri arasında məsafə xəritə üzərində 22,2 sm olarsa, xəritənin miqyasını müəyyən edin. Gəlin sualın həllinə keçid eləyək. İlk öncə baxacağıq ki, A və B məntəqələri arasındakı məsafə 1 saat 20 dəqiqə olaraq burada qeyd olunub. Biz ilk öncə vaxtı dərəcəyə çevirəcəyik və aralardakı dərəcə fərqini tapacağıq. Və gördüyünüz kimi 1 saat 20 dəqiqə biz bilirik ki, 1 saatımız 15 dərəcə, 4 dəqiqəmiz isə 1 dərəcədir. 4 dəqiqə əgər 1 dərəcədirsə, 20 dəqiqəmiz 5 dərəcədir. 5 dərəcə üzərinə 15 dərəcə gəlirik, alırıq 20 dərəcə. Belə bir qənaətə gəlirik ki, A və B məntəqələri arasındakı məsafə 20 dərəcədir. 1 dərəcəlik qövsün uzunluğu 111 kilometrdir. Və biz 20 dərəcəni vuracağıq 111-ə, tapacağıq ki, 2220 kilometr edir. Və məsələnin ardına baxsaq, burada qeyd olunur ki, deyir, A və B məntəqələr arasındakı məsafə xəritə üzərində 22,2 sm olarsa, xəritənin miqyasını müəyyən edin. Yəni ki, xəritədəki məsafənin bizə 22,2 sm verib. Biz artıq bu 2220 kilometr bizim həqiqi məsafəmiz oldu. 22,2 sm isə xəritədəki məsafəmiz. Belə bir düsturu yadımıza salsaq, görə bilərik ki, həqiqi məsafə bizdə nə idi? Həqiqi məsafə bərabər idi xəritədəki məsafə vurulsun miqyas. Miqyas da bərabərdir həqiqi məsafə bölünsün xəritədəki məsafəyə. Yəni ki, 2220 kilometri bölürük 22,2-yə və cavabımız 100 kilometr edir. Və artıq biz miqyasın kəmiyyətini tapırıq və kilometr olduğu üçün bunu santimetrə çeviririk və 100-ün ardından 5 dənə 0 əlavə edirik. Cavabımız 10 milyon 1 bölünsün 10 milyon edir. Dərsimiz burada yekunlaşır. Ümid edirəm ki, izah faydalı oldu. Növbəti videolarda görüşənədək.